Haber verdiğimiz kimi Devlet Təhlükəsizlik Xidməti Azərbaycan Respublikasında dövlət orqanlarının fəaliyyətinə, dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran qanuna zidd əməllərin qarşısının alınması istiqamətində tədbirləri davam etdirərək Xarici İşlər Nazirliyində əməliyyat keçirib. Bir qazın məlumatına görə saxlanılardan biri Xarici İşlər Nazirliyinin İşlər İdarəsinin Təsərrüfat Şöbəsinin müdiri Səlim Əlizadədir. Səlim Əlizadə kimdir? Uzun illər Rəssamlıq Akademiyasında pedaqoji fəaliyyətlə məşğul olan Səlim Əlizadə, Eurovision mahnı müsabiqəsinin iştirakçısı Safura Əlizadənin atasıdır. O, mərhum alim professor Əbdül Əlizadənin oğlu Bakı Dövlət Universitetinin Sosial İlimlər və Psixologiya Fakültəsinin dekanı Hikmət Əlizadənin qardaşıdır.